Salam dostlar, bu dəfə sizlə karamelin hazırlanmasını paylaşıram. Karamel hazırlamaqda ilk şərt düzgün qazan seçməkdir. Yəni altı qalın olmalıdır. Hansı ki qazmaqlarda istifadə edirsiniz, pişmiş kremdə istifadə edirsiniz. 400 qram şəkər tozunu qazın əlavə eləmişəm. Orta və ya aşağı xodda qoyuram. Ərisin şəkər. Taxta qaşıqdan ara sıra çömək kimi istifadə etmək olar. Qəti qazanı qoyub getməyin, karameliniz yana bilər. Şəkər tamamilə əriyəndən sonra qazanı qırağa çəkib, içərisinə 120 qram otaq temperaturunda yağ əlavə edib, dayanmadan qarışdırırıq. Tam həll olduqdan sonra qazanı yenidən ocağın üzərinə yerləşdirib, orta və ya aşağı xodda üzərinə 200 ml 20%-dən aşağı olmayan isinmiş qaymağı əlavə edirik. Qaymağı da qaynatmaq olmaz. Yaxşıca qarışdırırıq, bütün şəkərlər əriyir. Əgər burada xırda hissəciklər yaransa narahat olmayın. Orta xodda hamısı əriyib qarışacaq bir-birinə. Dayanmadan qarışdırırıq və bizim karamelimiz hazırdır. Hazır olmasını mən mürəbbə kimi yoxlayıram. Bir qaba əlavə edib soyudub qatılaşdığı üçün. Beləcə yoxlayıram ki, mənə lazım olan qatılıqda olsun. Bu karameli desertlərdə, tortlarda, kremlərdə istədiyiniz kimi istifadə edə bilərsiniz. Bir bankaya yerləşdirib, soyuducu da saxlayıram. Axırıncı dəfə hazırladığım karameli sizə göstərirəm. Bir yarım il əvvəl hazırlamışdım. Görürsünüz, hələ də qalıb, istifadəyə yararlıdır. Ağzına çip bağlayıb, soyuducu yerləşdiririk sadəcə. Bu qədər sadə və dadlı karamelimiz. İçərisində bir çimdik duz atmağı da unutmayın bişirərkən. Videonu bəyəndinizsə, bəyən düyməsinə basın. Dostlarınızla paylaşmağı, kanala abunə olmağı unutmayın. Qaranlıq bir yer qalsa, soruşun, mütləq cavablandıraram. Hələlik!